Koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə ölkədə tətbiq edilən xüsusi karantin rejiminə riayət olunması vəziyyətinin təhlili və aparılmış araşdırmalar göstərir ki, hərəkətinə xidməti vəsiqə, arayış, elektron qeydiyyat əsasında icazə verilən şəxslərin əksəriyyəti Nazirlər Kabinetinin 2020-ci il 2 aprel tarixli 124 əməli qərarında müəyyən olunmuş hüquqlardan sui-istifadə edirlər. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumatda bildirilir. Məlumatda qeyd olunur ki, bu şəxslər iş vaxtı və icazə müddəti başa çatdıqdan sonra eləcə də qeyri-iş günlərində müvafiq məhdudiyyətlərə əməl etmir, küçələrdə və avtomobil yollarında intensivliyi, eyni zamanda infeksiyanın yayılma riskini artırırlar. Bütün orqan, müəssisə və təşkilatların rəhbərlərindən tələb olunur ki, icazə e-gov.az portalına yalnız əmək müqaviləsi və ya xidməti müqavilə əsasında çalışan şəxslər haqqında məlumatları daxil etsinlər. Əməkdaşlarına işdən çıxdıqdan sonra məhz yaşadıqları ünvana qayıtmalarının vacibliyini, verilmiş icazələrdən sui-istifadə hallarına görə inzibati qanunvericiliyə uyğun məsuliyyət daşımalarını izah etsinlər. Vətəndaşlara evdən yalnız tibbi zərurətlə əlaqədar ərzaq və dərman almaq, bank və poçt xidmətlərindən istifadə etmək məqsədilə müəyyən edilmiş qaydada icazə aldıqdan sonra çıxmaq, bu zaman fərdi nəqliyyat vasitələrindən istifadə etməmək, saat 21-dən sonra isə yaşadığı ünvanı tərk etməmək tövsiyə edilir. Vətəndaşların özlərinin və ailələrinin sağlamlığını qorumaq üçün bir daha məhdudiyyət tələblərinə riayət etmələri xahiş olunur.